Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda Avpark Yaşayış kompleksində yerləşir. İki otağa düzəlmə mənzildir. Bura mənzilin sanitar qovşağıdır. Mənzil yeni təmirdən çıxıb, yaşayış olmayıb. Burada mənzilin giriş qapısı yerləşir. Bura mənzilin qonaq otağıdır. Mənzil yerləşir 17 mərtəbəli yeni tikilmiş binanın 13-cü mərtəbəsində. Burada mənzilin mətbəxi yerləşir. Bura isə mənzilin yataq otağıdır. Tam yaşayışlı binadır, qaz, su, işıq fasiləsizdir. İşlək lifti var. Sənəd imtikaya məxsus müqavilə sənədidir. Burada mənzilin açıq balkonu yerləşir. Ümumi sahəsi 60 kvadrat metrdir, qiyməti 85 min manatdır. Sənəd müqavilədir. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.